Hər il olduğu kimi bu ildə Masallıda ənənəvi Novruz bayramı yarmarkası təşkil edilib. Yarmarkanın keçirilməsində əsas məqsəd bayram qabağı bazarlarda süni qiymət artımının qarşısını almaq olub. Yarmarkaya ondan artıq şirkət və fiziki şəxs tərəfindən eləcə də 37 ərazi nümayəndəliyindən 50 tona yaxın müxtəlif çeşidli kənd təsərrüfatı, yeyinti və sənaye məhsulları çıxarılıb. Satışa çıxarılan məhsullar bazar qiymətindən 15-20% aşağı olmaqla sakinlərə təklif olunub. Bayram yarmarkasında satışa çıxarılan məhsullardan fındığın 1 kilogramı 6 manat 50 qəpik, qoz 6 manat, ət 7-9 manat, toyuq 5 manat, kənd yumurtası 20 qəpik, alma 50-80 qəpik arasında olub. Yarmarkada dana və qoyun ətinə tələbat yüksək olub. Buna səbəb isə ətin qiymətinin bazardan 3-4 manat aşağı olmaqla alıcılara təklif edilməsi olub. Qiymətlərin gün ərzində stabil qalmasından ötürü xüsusi nəzarət qrupu yarmarkaya cəlb edilib. Qeyd edək ki, yarmarka 2 gün davam edəcək.